Dəmir yolları ilə bağlı göstəriş verildi, hazırlıq işləri gedir. Horadiz, Füzuli və ondan sonra Füzuli-Şuşa dəmir yolunun tikintisi də nəzərdə tutulur. Yanvarın 6-sında Prezident İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirilib. Müşavirə zamanı Qarabağda və Naxçıvanda olan nəqliyyat kommunikasiya xətləri mövzusuna toxunan Prezident Ermənistan dövlətinin Mehri Dəmir Yolu layihəsinə heç bir aidiyyəti olmadığını bildirib. İndi bunun icra deməli cədvəli gərək təsdiq edilsin. İndi Şuşaya vətəndaşlar qayıdandan sonra əlbəttə ki bu yol istismara veriləcəkdir. Hər halda indi layihələndirmə işləri gedir, maliyyə vəsaiti də ayrılmalıdır və Şuşaya geliş-gəlişi təmin etmək üçün, rahatlıq üçün mütləq dəmir yolu da çəkilməlidir. Və bu il bu layihə start veriləcəkdir. Eyni zamanda Horadiz Ağbənd dəmir yolu Zəngilan rayonunda, yəni Ermənistan sərhədinə yaxın olan qəsəbədir. Bu yolda yenidən tikiləcək. Çünki mənfur düşmən bu yolu dağıdıb və tamamilə sıradan çıxarıb. Ona görə Naxçıvan dəhlizini açmaq üçün bu yol xüsusi əhəmiyyət daşıyır və hal-hazırda Naxçıvan dəhlizinin açılması üçün konkret işlər gedir. Mən yəni hadisələri qabaqlamaq istəmirəm. Amma bu koridorun, bu dəhlizin açılması noyabrın 10-unda imzalanmış bəyanatda öz əksini tapıbdır. Ona görə bu mütləq açılacaqdır və bölgəyə yeni bir imkanlar gətirəcək. Bu yoldan həm Azərbaycan, həm Türkiyə, həm Rusiya, həm Ermənistan, həm İran istifadə edəcəklər. Və bu yol gələcəkdə çox tərəfli əməkdaşlıq üçün xüsusi əhəmiyyətə malikdir. Və biz öz ərazimizdə Horadiz-Ağbənd dəmir yolunun tikintisinə başlayacağıq və bununla paralel olaraq Naxçıvan Muxtar Respublikasında dəmir yolunun bərpası və reabilitasiyası müasirləşdirilməsi istiqamətində də işlər aparılacaq. Nəzərə alsaq ki, Ermənistan dəmir yolları Rusiya dəmir yollarının mülkiyyətindədir. Bizim tərəf müqabilimiz əlbəttə ki Rusiyadır. Çünki Ermənistan dövlətinin Meqri dəmir yol layihəsində heç bir aidiyyəti yoxdur. Və biz Rusiya ilə bu məsələni müzakirə edirik. Çünki Rusiya dəmir yolları Ermənistan dəmir yollarının sahibidir.